Hündür avtomobillər dərin göl məçədə çətinliklə hərəkət edir. Bəzi maşınlar isə suyun içində sönüblər. Ərazidə evakuator və traktorların üzərində hərəkət edən polislər isə onlara kömək etməyə çalışır. Görüntülər Binəqədi şosesindəndir. Binəqədi rayon polis idarəsindən verilən məlumata görə, dünəndən bəri suyun ortasında sönmüş 109 avtomobil evakuatorla quru ərazilərə daşınıb. Dünəndən suyun içində qalıbdır. Sağ olsun polislər köməkli elə çəkdik çıxartdıq qırağa. Nə ziyan dəyib? Motor xanazad xodlanmır da, pis gündədir. İki başıdır, suyun içindədir hamısı. Avtomobil ustası Sahil Ağabəyli bildirir ki, maşın suyun ortasında söndükdə onun mühərrikinin bir çox detalları sıradan çıxır. Avtomobilin içinə su dolduqda isə elektron sistem yanır ki, bu da xərci bir neçə dəfə artırır. Avtomobilin ilindən və markasından asılı olaraq bu xərc adətən 1000 manatla 10000 manat arasında dəyişir. Lüks avtomobillərdə bu qiymət daha da arta bilər. Amma sürücülər bəzi nüanslara fikir verməklə xərci azalda bilərlər. Əgər mühərrik suyun içərisində söndüsə, heç bir halda cəhd də göstərməsin ki, bunu xodlamağa. Hər bir cəhd göstərməyin sürücünün özün cibinə ziyandır. Suya avtomobil giribsə, həmin anda sürücü düşdəndən sonra ilk növbədə akkumulyatordan tamamilə maşının tokunu ayırmalıdır. Nəyə görə bütün elektron detalların hamısı avtomobilin hətta yanmağına da həmin anda səbəb ola bilər. Ancaq sürücülər belə dərin gölməçələrdən keçməyə məcbur olurlarsa, bu zaman hava filtrini çıxara bilərlər ki, belə olduqda da dərinliyi 1-1 metr yarım olan sulardan rahatlıqla keçmək olur. Hava süzgəcinin korpusunu, üst korpusunu hər kəs çıxartdıqda, çıxarsın qoysun bir kənara, nə vaxt ki buradan su daxil olsa, onda mühərrik sönə bilər. Bu, bura qədər, qalxana qədər əgər su yoxdursa, tam sərbəst şəkildə həmin suyun içərisindən keçə bilər. O ki qaldı, dəymiş zərərin sığorta şirkətləri tərəfindən ödənilməsinə, bu yalnız kasko sığortası olan avtomobillərə o halda aid edilə bilər ki, bu hal sığorta müqaviləsində əksini tapsın.